Çəpgözlük gözlərdə paralelliyin itməsi halıdır. Çəpgözlük zamanı gözlər içəri, yuxarı, aşağı və bayıra doğru meyil edir. Çəpgözlüyün növləri müxtəlifdir, amma iki əsas qrupa bölünür. Anadan gəlmə və qazanılmış çəpgözlük. Anadan gəlmə infantil çəpliyə aiddir, 6 ayına qədər müşahidə olunan çəpliklər. Qazanılmış çəpliklərə isə gözün refraktiv qüsurları və digər xəstəlikləri zamanı müşahidə olunan çəpliklər, travmalar zamanı, hamiləlik, şəkərli diabet, hipertenziya, bunlar hər biri qazanılmış çəpliyin yaranmasına səbəb olur. Çəpliklər növlərinə görə müxtəlif üsullarla müalicə olunur. Əsas müalicə üsulu eynək, ortoptik, pleoptik məşqələlər və cərrahi üsuldur.